basın üzerine artık meşk zalına yola saldı ve İsrail komandası. Bəli, bugün dünənki çıxışlara görə, qrup hərəkətləri komandasının çox nöqtəli çıxışlara görə mükafatlandırma mərasimi olacaq və üstəgəldə ən yaxşı hərəkətlərin icrasına görə AGF Trophy xüsusi kubokunun da təqdim olunma mərasimi keçiriləcək. Təbii ki, bütün bunlar yarışların sonunda mükafatlandırma mərasimi məhz A qrupunun çıxışları yekunlaşdıqdan sonra təşkil olunacaq. İsrail'in qrup hərəkətləri üzrə komandası çıxışını yekunlaşdırır Milli Gimnastika Arenasında.